Nabil. Buyurun Natiq bəy. Sizin barəvizdə bizim saytda bir yazı gəlmişdi. Və öz narazılığınızı bildirdiniz ki, sonra təqdim edərsiniz. Öz narazılığınızı bildirdiniz ki, əsassız yazıdır. Yəni heç bir əsası yoxdur. Biz də öz borcumuzdur, yəni bir jurnalist kimi sizin yəni ki rəyinizi çəkib, yəni ki yaymaq. Buyurun, danışın. Sizin adınızı çəkim. Kimin adını sizə çəkib? Burada heç bir gizli şey yoxdur. Cəlal müəllim, əvvəla bunlar yalandır. Yoxlaya bilərsiniz. Mən 2-ci qrup 50-lərim, 1952-ci ildə anadan olmuşam. Birinci ailəmdən 3 uşağım var, yerbəy eləmişim hamısını. Heç birini danışdırmıram, eləmirəm. Ona mənə pis baxdığına görə mən ailəni atmamışam. Onlar mənə pis baxdığına görə mən gedib başqa qadınla evlənmişəm. Bir oğlum var, o uşağım tərbiyəli uşaqdır. Hal-hazırda utduğum pul, öz 31 min pul deyil, Azər Lotariyadan utduğum pul yoxlaya bilərsiniz, 13 min puldur. 13 min manat nə vaxt qazanmışdınız? 3 ay olar. 3 ay bundan qabaq. Baxın, də özür istəyirəm də, biz orada qeyd eləmişik ki, yəni Xaçmazran polis şöbəsi rəisi az təminatlı ailələrə, yəni ki, yardım elədi də, düzdürmü? Bax, 3 ay bundan qabaq 13 min manat Azər Lotariyadan pul udmuşsunuz da. Yəni, o pulun, belə deyə də, bir hissəsini görməyən, daha ehtiyacı olan az təminatlı ailələr var da. Bana bir imənəm də o. Yox, 13 min pul 3 ay bundan qabaq udmuşsunuz. Siz o pulu 3 aya bəyəm xərcləyib utarmışsınız. Heç çatmadı da. Yox, o biznes maraqlarımız ola bilər və yaxud nə biz, amma siz az təminatlı sayılmırsınız da. Az təminatlı biz siz nədir? Əmək haqqı alır, çatmır. Yəni onun bir aylı dolanışıq üçün çatmır. Kasıb adamlara deyirlər. Amma siz 3 ay bundan qabaq, ondan qabaq da siz Azər Lotariyadan avtomobil udmusunuz. Gör necə deyirlər, 2009-da. Hə, 2009-da, amma 11 mində 13 min. 13 min. 13 min manatı 3 ay bundan qabaq udmusunuz da. Yəni, ən azından, belə deyək də, siz az təminatlı sayılmırsınız, 13 min maddə 3 ay əzində... Mən bu lotariyanı oynayıram, iştirak içəyəm onu. Mən televiziyada da çıxmışam dəfələrlə, oğurluq eləmirəm, rəis etmişəm, oğurluq eləmirəm, quldurluq eləmirəm, heç kəsin qabağını kəsmirəm. Öz halal zəhmətimlə dolanan adamam, atayımı yoxlaya bilərsiniz. Atayım nə gündədir, mən adımdadır, mən qeydiyyətim orada anca söhbətdə uşaqsın evə almışam. Natiq bəy, özür istəyirəm, bir suallarımıza cavab alaq. Baş prokuror Zakir Qaralovun Şabran rayonunda vətəndaşların qəbul zamanı siz orada iştirak eləmişsiniz. Eləmişəm. Bax, hüquqi cəhətdən də baş prokurorun yanına adam niyə gedər? Hüquqi pozular, hansı haqsızlığa, nə müraciət səsləndirdiniz qəbula? Orada mən Şabranda olmuşam, düzdür. Orada torpaq söhbətdən gələm. Mənim yoldaşım, mənim atam ölkünün evinin qabalarını qanunsuz zəbt elədiyinə görə, orada tərəvəz əkdiyinə görə gəlib yoxlaya bilərsiniz. Nə gündədir, həmən yer mənim adımdadır. O mülkiyyət də mənim adımdadır. Ona görə mən o qabula getmişəm. Gənclər İdman Naziri, Azər Rəhmov. Gənclər İdman Nazirində olmamışam. Yox, bir neçə il bundan qabaq qabula yazılmışsınız, bizdə faktlar var, araşdırmışam. Olmamışam, yox, qabul eləməyim məni. Gənclər İdman Naziri işə görə, uşağımı işə götürməyə əlaqədər. Akranına, məktəbə, məktəblərə zədə qarq oradan zaddan işə götürməyəm. Ancaq başqa qabullara gedirəm, eləyən eləyir yardım, eləməyən eləm. Gedirəm, gedirəm, veteranam, ikinci qrup ömürlü gəlirəm. Pensiya vermir dövlət sizə? Pensiya 160 man. 160 man, hamı o qədərlər də, Natiq bəy. Yəni, pensiya ümumi bir, belə dedi, xüsusi imtiyazlarla nəzərdə tutulmayıb ki, yəni bütün Qarabağ əlləri pensiyalar dövlət tərəfindən. Onlar da gedir. Bax, bizdə fakt var ki, məsəl üçün, siz Xaçmazda yaşayırsınız, amma nazirlərin vətəndaş qəbulları olub digər regionlarda, orada gedirsiniz. Orada çoxdandır, mən 3-4 ildir gedmirəm. Amma əvvəl gedmişsiniz də? Qabaq çoxdan gedmişəm, hə. İndi gedmirəm. Nə maraq olub, yəni oraya gedmirəm? Hələ o vaxt məbləğim az idi, donana bilmirmiş ki, maşını durmamışdan qabağa gedmişəm. Olub, düzdür. Veriblər, indi gözü çatan 50 manat, 30 manat, 100 manat. Yəni özünüz də biliriz ki, o vətəndaş qəbulları bilir sizdə nə üçüncə. Yəni vətəndaşların, hansısa bir nazir gəlsə, onun kurasiyasına, onun xidmət sahəsinə aid olan məsələlərin yerində həlli üçün nəzərdə tutulan bir məsələdir, düzdürmü? Yəni Gənclər İdman Naziri gəlsə, bax bu istiqamətdə, idman, gənclər, və yaxud baş prokuror gəlsə, hansısa yük pozuntusudur, və yaxud nə bilim, qətnamədən narazısı. Baxın, siz amma o qəbullara gedirsiniz, başqa formada müraciət yazdırsınız, amma nazirin qəbuluna girən kimi hansı bir maliyyə tələb edir? Maliyyə edilməmişəm orada. Şabranda torpaq söhbəti olub, İdman Nazirində mavini gəlib bura qəbula girə bilməmişəm, heç o şey girməyədim. Adım yazılmamışdı, işdən ələ qədər gəlmişəm. Bəs digər nazir qəbullarında? Digər nazirin qəbuluna gedmişəm, yardım edirlər, sağ olsunlar, razıyam nazirlərimizdən, eləyən eləyib, eləməyən eləmiş. Bəs Xaçmaz rayon polis şöbəsinin rəisinin yanına kim dəvətlədi sizi? Mən özüm ərizə verdim. Mən bir il içində, iki nəfər, üç dənə nəfər rəhmətə getdim, gedib. Allah rəhmət. Allah nə verir, imkanım olmayıb. Baxıb, gördüm, vəziyyət,
utduğum pul qutardı. Siz aparıram yoxlayarsınız. Uşaq ev tikir et çatmırdı o. Mən getdim bir biraz mənə köməklik eləsin. Bir də uşağın işi ilə əlaqədar. İş, mən orada demədim bir nəvə belə hələ də. Ancaq demədim bir yağırdım köməklik cənabla. Bir də uşaq işi. O da mənə söz verir ki, uşağı haçla gətirəcək, gətirib boyu neçədir dedim 1.80. Əskərini çəkib, bəli çəkib, kiçik çavuş olub uşaq. Haçla yolu düşsə, gətir uşağı da qəbul eləyərəm, mühafizə bölməsin. Oradan da deyib, mənə yardım elədi, çıxıb gəlin. Mən də çox sağ ol, elənib, təşəkkür elədim. Bax, görürsünüz, bütün qəbullarda, yəni rayon polis şöbəsinin rəisi, ölkədə, yəni ki, bölgəyə gələn nazirlər, yəni hamısı sizə belə dedi, bacardığı qədər edirlər də. Bax, bizim o yazıdan narazı olduğumuz tərəf də odur ki, yəni sizi belə deyə də rəisi və digər nazirləri aldatdığımızda ittiham eləmişik də. İttiham eləndə biz ittiham eləyən tərəf deyilik, sadəcə o barədə araşdırıb yazmışıq. Yenə dedim sizə ki, Natiq bəy, 13 min manat pul udmuşsunuz, 3 ay bundan qabaq. Sizcə, siz az təminatlı ailə sayılırsınız mı? Mən az təminatlı sayılmıram, mən qul tökmüşəm, udurmuşam onu. Mən neçə idi bu oyunu istək gedib, yoxlaya bilərsiniz ki, mən nə qədər pul tökmüşəm, gəl evdə də bax, onun nə qədər tariyə var ki, önünə yığılır. Bir ətək pul tökmüşəm, mən onu udurmuşam. Deyə hamısı, gəl, gəl, bağış şahitlərimlə bağ, gedək soruşam.